Salam əziz həmkarlarım. Deməli bugünkü videomuzda MİQ imtahanında ən çox rast gəlinən və seçmə riyaziyyat suallarına birlikdə nəzər salaq dedim. Onun üçün sizə bir 20 suallıq, 40 ballıq daha doğrusu sınaq hazırlamaq qərarına gəldim. Hər sualı addım-addım izah edəcəyim ki, imtahanda sizə çaşdırmasın, sizə qaranlıq qalan hər bir mövzunu sizə addım-addım izah edəcəm. Və imtahana tam hazır bir şəkildə gedəcəksiniz. Qələminizi, dəftərinizi götürün və gedək suallarımızı bir yerdə həll edək. Baxırıq birinci sualımıza. Birinci sualım sizə 2023 MİQ imtahanından tanışdır. İmtahana gedib iştirak edənlər bilir. Yəni bu sualı burada məsələn elə bir çaşdırıcı məqamlar, elə bir çətinlik dərəcəsi yüksək olan sual kimi qələmə verdilər, amma inanın ki, elə bir çətin bir sual deyil. Sadəcə burada xırda bir nüans var, ona toxunsaq gerisi çox rahat bir şəkildə gələcək. Deməli, birinci sualımız. Bu arada bu videonun açıqlama hissəsinə baxacaqsınız və orada 20 suallıq sınağın linkini görəcəksiniz. İlk olaraq işləyin, daha sonra bu izaha baxın. Deməli, gedək birinci sualdan başlayaq. Deyir uzunluğu, düzbucaqlının uzunluğu 14x plus 27 cm, perimetri isə 127 cm-dir. Bu düzbucaqlının uzunluğu ilə eninin fərqinin 2 olduğunu bilərək eninin rəqəmləri cəmini tapın. Bəli, burada uzunluq verib. Uzunluğu bizə 14x plus 27 şəklində verib. Amma biz götürüb də belə düzbucaqlını çəkib, uzunluğuna 14x plus 27, 14x plus 27 şəklində yazmağa heç ehtiyac yoxdur. Niyə görə? Çünki bu düzbucaqlının uzunluğu ilə eninin fərqinin zaten 2 olduğunu bizə burada deyir. Yəni ki, eninə bir x qoysaq, uzunluğuna x plus 2 qoya bilərik. Fərq oldu 2. Ya istəsəniz x-i bura qoyun, x minus, yəni çıxılsın 2-ni n hissəsinə qoya bilərsiniz. Sonraki mərhələ artıq düzbucaqlının perimetrinin hesablanma qaydası mərhələsidir. Onu da ki, hamımız bilirik, yəni 4-cü sinif şagirdi belə bunu bilir. Necə idi? Məsələn, x plus, yəni n və uzunluq topladım. Vurdum 2-yə, mənə perimetr verdi. Perimetr də burada zaten bizə verib 328. Buradan bu x-ləri topladım. 2x plus 2 kimi yazdım. Bərabər elədim. 328-i böldüm 2-yə. 328-i 2-yə böləndə, bax, 3-ün içində 2 bir dəfə, 12-nin içində 2 6 dəfə, 8-in içində 2 4 dəfə. 2x bərabərdir. 164-dən 2 çıxdım. Yəni 2-ni nəyin üzərində 2 gəlsəm 164 eləyər? 162-ni. X də verdi bizə. Bunun ortasına bir vurma işarəsi olduğu üçün 162-ni x-ə 2-yə böldüm. Verdi 81. Deməli, n oldu 81, uzun oldu 83. Məndən də nə istəyir? N-nin rəqəmləri cəmini istəyir. N-nin rəqəmləri cəmi 9 eləyir. Bax, C variantı. Yəni, çətin deyil idi. Sadəcə burada 14x plus 27-ni veriblər ki, sizi biraz, heç nə, 14x plus 27 nə də yaza bilərdiniz. Məsələn, n-nə bir x qoyub, uzunluğuna 14x plus 27. Bax, bu həmin bu dediyim mötərizə içində yazıb, sonra vuracaqdınız 2-yə, bərabər eləyəcəkdiniz 328. Mən daha rahat, daha qısa yolla getdim, amma cavab, yəni, yekun olaraq eyni cavabı alınmış olacaqdınız. Yəni, eyni ilə 9 cavabını alacaqdınız. Daha sonra qalıqlı bölmədən bu tipli məsələyə rast gəlmişik biz illər boyunca belə deyim. 9-a böldükdə qalığa qismətə eyni olan ədədlərin cəmi neçədir? Bunu mən bundan əvvəlki bilmirəm hansı videomdasa izah eləmişəm. Daxil olub tapa bilərsiniz oradan qalıqlı bölmə videomuzda. Deməli 9-a böldükdə qalıq və qisməti eyni olan ədədlərin cəmi deyirsə, burada hansı ədəd yazılırdısa, ondan bir vahid çox ədədlə ilk ədədimiz başlayırdı. Yəni, 10-dan başlayırdı. Daha sonra həmin bu 10-un üzərinə bir 10 daha gəlirdim 20 və 20-nin üzərinə bir 10 daha gəlirdim 30 və 10-10 davam eləyərək gedirdi. Desəniz ki, müəllim, bu ədədlər neçəyə qədər davam eləyəcək və sonsuza qədər davam eləsə necə? Eləməyəcək. Çünki elə bir ədəd qarşımıza çıxacaq ki, bizim artıq 9-a tam bölünəcək, qalıqlı bölünməyəcək. Məsələn, 90 kimi. Artıq mən bu 90-ı burada götürə bilmərəm. Niyə görə? Çünki 99-a zaten qalıqsız bölünür. Mənə isə qalıq və qisməti eyni olan ədəd istəyir. 80-də dayandım. Gəlin istəsəniz burada
videonu tapıb baxana qədər mən sizə qısa bir izah verim burada. Məsələn, 10 niyə başladım? 10-u 9-a bölsəm 1 düşəcək, qalıqda da 1 alacaqsan. 20-ni 9-a bölsən 2 düşəcək, qalıqda da 2 alacaqsan. 30-u 9-a bölsən 3 düşəcək, qalıqda da 3 alacaqsan. 40-ı 9-a bölsən 4 düşəcək, qalıqda da 4 alacaqsan və s. və s. Sonuncu 80-i 9-a böləcəksən və qalığı və qisməti eyni olan bir ədəd alacaqsan. Amma 90-ı 9-a bölsən elə 10 alacaqsan və qalıqda heç nə almayacaqsan. Onun üçün bizim 80 ən sonuncu, belə deyim, ədədimiz olur. Bax, belə bir misal da çıxa bilər qarşınıza. 9-a böldükdə qalığı və qisməti eyni olan ən böyük ədəd neçədir? Hə, burada artıq 9-un kvadratından 1 çıxmış olacaqsan. 9-un kvadratı 81-dir. 81-dən 1 çıxdım 80. Həmin o 80 buradakı 80-dir. Ən kiçik tapmaq üçün üzərinə 1 gəldim. Ən böyük tapmaq üçün kvadratından 1 çıxdım. Bu qədər sadə. Məsələn, burada deyəcək 9-a böldükdə yox, deyəcək məsələn 8-ə böldükdə qalığı və qisməti eyni olan ən böyük ədəd hansıdır? Sən deyəcəksən ki, 8-in kvadratı çıx 1. 8-in kvadratı elədi 64, 1 çıxdım 63. Yəqin ki, tam aydın şəkildə izahlaya bildim. Və buradan qalığı və qisməti eyni olan ədədlərin cəmini istəyirsən, gəlin bax 10-dan 80-ə qədər bütün ədədləri toplayaq. 10-dan 20, 30, bu 30-a gəldim 60, 60-ın üstünə 40, 100, 150, 210, 280 və 360 bizim doğru cavabımız olacaq. Üçüncü suala baxırıq. Yaş məsələsi yenə 2023-də MİQ imtahanına qarşımıza çıxan məsələ tipidir. 8 il əvvəl Nailənin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Bura Nailə yazıram, bir də Arzu yazıram. Burada yazıram 8 il əvvəl və indi. Bir də yazıram, daha sonrasını yazmıram, indi oxuduqca yazacaq. 8 il əvvəl Nailənin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Deməli, Nailəyə bir 2x verməliyəm ki, Arzuda x olsun və ondan 2 dəfə böyük olsun. 8 il əvvəl Nailənin yaşı Arzunun yaşından 2 dəfə çox idi. Nailənin indiki yaşının Arzunun 2 il sonraki yaşından. Hə, gəlin hər ikisini indiki yaşa ikisinə gətirək. 2x plus 8. Çünki aradan keçən vaxt hər birinə uyğun gəlir. Yəni, mən 8 yaş böyüyürəmsə, qardaşım da 8 yaş böyüyür. Mən 8 yaş böyüyəndə qardaşım olduğu yaşda qalmış ki. Onun üçün bunun da üzərinə bir 8 gəlirəm. Və nə deyir? Nailənin indiki yaşı 2x plus 8-dir. Arzunun 2 il sonraki yaşından. Bura bir 2 il sonra yazsam, mənim Nailəni 2 il sonra aparmağa ehtiyacım yoxdur. Yalnız Nailəni 2 il sonra yaparıram. Yəni, üzərinə 8-in üzərinə 2 gəlirəm, eləyir x plus 10. X plus 10 eləyirəm. Arzunun 2 il sonraki yaşından 5 vahid çox olduğunu bilərək. 5 vahid çoxu mən hara yazım? Biz demişdik ki, zəifin tərəfindəyik və zəif güclüyə bərabər olsun deyə həmişə zəifə, məsələn, 5 manat tutaq ki, versəm, bununla bunun pulu bərabərləşəcək kimi düşünün. Bərabərdir. Yəni, 2x plus 8 böyükdür, x plus 10 böyükdür desəm, təbii ki, 2x plus 8 deyəcəksiniz. Və mən bunun üzərinə 5 gəlsəm, deməli, oradakı fərq 5 imiş ki, mən 5-i bu aza verəndə çoxa bərabər olmuş oldum. İndi 2x-dan x-i çıxdım, x qaldı, bərabərdir. 10-un üstünə 5, 15, 15-dən də 8 çıxdım, 7. Niyə belə çıxıram, niyə tez-tez belə yazıram? Çünki artıq bu MİQ imtahanına az qalıb və siz bunları çoxdandan həll eləmiş olmalısınız. Yəni, bunun yollarını, məsələn, bu tərəfə keçəndə mənfi, bu tərəfə keçəndə müsbət olmağını siz əvvəlcədən bilmiş olmalısınız əslində. Daha sonra, bir dəqiqə. Daha sonra gəlirik. Dördüncü sualla davam edirik. Burada nəyə tapdıq? Yox, bitirməmişik hələ mən. Başım qarışdı. Deməli, 7-ni tapmış oldum. X-imiz 7-dir. İndi mənə nə deyir? Nailənin indiki yaşının rəqəmləri cəmini tapın. Nailənin indiki yaşı 2x plus 8-dirsə, gətirirəm də x-i qoyuram bunun yerinə. X-i qoyuram, bax, 7 qoyuram yerinə. 2, 7, 14, üzərinə 14-ün üzərinə 2, 8 gəldim, 22. 22-nin də rəqəmləri cəmi neçə verəcək mənə? 4 vermiş olacaq. Cavabımız D variantı. Düzmü yazdıq? Nailənin indiki yaşının rəqəmləri cəmi, bəli, 4 el vermiş olacaq. Və yuvarlaqlaşdırma.
Keçən dəfəki videoda bunun xırda izahını verdim sizə. Onluq deyəndə nə qədər gəlirdi ən böyüyü tapmaq üçün, ən kiçiyi tapmaq üçün, yüzlük deyəndə nə qədər gəlirdi, minlik deyəndə nə qədər gəlirdi, nə qədər çıxırdıq. Yəni ən böyük və ən kiçiyini tapmaq üçün eyni ilə həmin qaydanı burada da tətbiq eləyəcəyik. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 28400 alınan ən böyük rəqəmləri müxtəlif ədəd. Bax, bura qədər oxudum. Və deyirəm ki, 28400 alınsın. Yəni, elə bir ədədi denən ki mənə, bu ən böyük ədəd olsun, amma yuvarlaqlaşdıran zaman 28400 alınsın. Mən yüzlüyə qədər deyəndə demişdim ki, ən böyük tapmaq üçün üzərinə 49 gəlin. Bax, bundan əvvəlki videomda vermişəm izahını. Necə? Yəni, bunun üzərinə 49 gələcəm, olacaq 28449. Amma mənə deyir ki, burada rəqəmləri müxtəlif olsun. Onun üçün mən buradakı bu 4 var, bax, ikinci bu 4 var. Bunu silib, bunun yerinə 3 yazsam, mənim aldığım cavab olacaq. Necə ki, məsələn, burada artıq 4 yox, 28439 yazacağım. Rəqəmləri müxtəlif olsun. Burada eyni bir rəqəm görürsünüz, görmürsünüz. Hamısı fərqli-fərqli rəqəmlərdir. Həmin bu fərqli rəqəmlər bizə yeni bir ədəd yaratdı. 28439. 449 niyə yazmadım? Çünki 4-lər eyni olacaqdı onun üçün. İndi keçirəm ikinci cümləyə. Minliklərə qədər yuvarlaqlaşdırdıqda 16000 alınan. Minliklərə qədər yuvarlaqlaşdırdıq 16000 alınan ən kiçik. Ən kiçik tapmaq üçün minliyə qədər olanda demişdim ki 5000 çıxırıq. Buradan da 5000 çıxsam, yox 500 çıxırıq, üzr istəyirəm. 500 çıxsam olacaq 15500. 15500 da olsa artıq mən baxıram ki 2 0 2 dənə 5 var. Onda nə edirəm? Onda mən bu 1-i saxlayıram, bu 5-i saxlayıram, bunlara dəymirəm. Bu 5-in birini 6 eləyirəm. 0 öz yerində, çünki ən kiçik ədədimi istəyir və burada 1 yaza bilərəm, amma yazmıram. Çünki 1 yazsam, buradakı 1-lə eyni olacaq. Onun üçün bura 2 yazıram. Bitdi, getdim. 15602. Və bunların cəmini istəyir məndən. 9-un üstünə 2, 11 bir yadda, 3 bir də yadda 4, 0 bir yadda, 13 bir də yadda 4, bir də yadda 4. 44041 A variantı bizim doğru cavabımızdır. 5-ci sual. Verilmiş fiqurun həcmini tapın. Deyəcək, Sami müəllim, hanı bir fiqur? Fiqur aşağıda. İştiriklənmiş hissə kəsib götürülmüşdür. Bəli. İştiriklənmiş hissə kəsib götürülüb və yerdə qalan fiqurun məndən nəyini istəyir? Həcmini istəyir. Əvvəlcə mən bunun həcmini tapmaq üçün nə edirəm? Böyük bir fiqurun həcmini tapıram. Kəsilmədən öncə necə etsə onun həcmini tapıram. Nə edirəm? V bərabərdir. Yəni tam fiqurun həcmi. 4 vur 5 vur 7. Çünki burada 4 eni, 5 uzunu, hündürlüyü isə 7-dir. 4 5-in 20, 20-ni də 7-yə vurdum 140. Bir getdi. 140 santimetrin kubu həcmdir çünki. İndi kəsiləndən öncə nə qədər kəsilib məndən? Bax, uzunluq 3-dür, eni 1-dir, hündürlük 7-də olduğu kimi qalıb. Bu fiqur kəsildi, götürüldü. Hansı həcmdə? 3 vur 7 vur 1. 3 7-nin 21 və 21 santimetr kubu. 21-də 1-ə vuranda 21 edir. Çünki kəsillər götürdülər. Yerdə qalan fiqurun həcmi ondan birini 9-u, 3-dən 2-sini 1-i, burada da 1-i. Cavab 119 santimetr kub olmuş olacaq. 6-cı sual. Aşağıdakı variantlardan hansı yanlışdır? Bu sual, yəni, belə deyim, istisnasız sual hər il imtahana düşür. Çevrilmə ilə əlaqəli. Görürsünüz, burada hər cür çevrilmə var. Saata uyğun çevrilmə 2 saat deyir 7200 saniyədir. Bəli, 1 saat 60 dəqiqədir. 60 dəqiqə 3600 saniyədir. 3600 də vuranda 2-yə, yəni 2 saata 7200 saniyə olur. Bu doğru cavabdır. 1 ar 10.000 desimetr kvadratdır. Bax, desimetr kvadrat, metr kvadrat, ar. Belə gəlir də. Hər birinin arasında 100 fərq var. Mən desəm ki, 1 ar nəyə bərabərdir? Böyükdən kiçiyə keçəndə həmişə vururdum, yadınızda saxlayın. 1-i yazırdım, yanında bu 4 dənə sıfırı da əlavə eləyirdim. Burada bir səhvlik görmürəm mən. Bu da doğrudur. 100 metr deyir 10.000 desimetrdir. Baxırıq, desimetr və metrin arasında bir dənə 10 var və 100-ün də vurmalıyam onda 10-a, eləyəcək 1000. Amma burada məndən nə deyir? 10.000. Bu yanlışdır. Deməli, burada
Doğru cavabımız C-dir. Yenə də D variantına və Y variantına da baxaq. 70 ton 700 sentiner deyir. Bax, kiloqram, sentiner, ton. Bunun arasında 100 fərq var, bunun arasında 10 fərq var. 70 ton, onda 10-a vuranda eləyəcək 700. Bəli, bu da doğrudur. 1 metr kubun neçə 1 milyonu da 1 milyon santimetr kuba bərabər olduğunu hardan bilək? Bax, santimetr kub, desimetr kub, metr kub. Bu formadadır və hər birinin arasında 3 dənə sıfır var. Bu sıfırların sayını necə müəyyən edib? Necə edib ki, yadımda qalsın? Bax, üzərində yazılan bu 3-lərlə, məsələn, üstündə 3 yazılıbsa 3 dənə, arada 3 dənə sıfır var deməkdir. Məsələn, burada kvadrat yazılıbsa 2-dirsə, burada 2 dənə sıfır var deməkdir. O formada yazıcı saxlasanız daha effektivdir. Deməli, 1 metr kubu santimetr kuba çevirmək üçün birin yanına mən 2 dənə, 3 dənə, yəni daha doğrusu 2 dənə 3. 1, 2, 3. Bu 1, 1, 2, 3. Yəni 6 dənə 0 əlavə eləməliyəm ki, mənim cavabım alınsın. Hara getdim, çıxdım. Cavabım alınsın. Bu da elədi bizə doğru. Deməli, bu sualda yanlış cavabımız C variantı idi. Əslində C variantında cavab 1000 olmalı idi. Sadəcə burada 1-0 əlavə yazılır. 7-ci sualda şəkildə müxtəlif perimetrli 4 kvadrat təsvir olunmuşdur. Qalın xətlərlə çərçivələnmiş fiqurların perimetrini tapın. Bax, fiqurumuz budur. Siz baxın. Fiqurumuz budur. Ümumi, məsələn, qalın xətlərlə çərçivələnmiş, yəni bütün xətlərin, qalın xətlərin indi perimetrini istəyir. Bizdən indi deyir, şəkildə müxtəlif perimetri 4 kvadrat təsvir olunmuşdur. Qalın xətlərlə çərçivələnmiş. Məndən, bax, bu kənarda qalanları istəyir. Bu qalın hansılardırsa, onun perimetrini istəyir. Onun üçün nə etməliyəm? Qısa, rahat yol deyirəm sizə. Ümumi perimetrlərə baxıram. Bax, birində 64-dür, yazıram 64. Birində 40-dır, yazdım 40. Birində 100-dür. Birində 24-dür. Nə qədər verdi? 64, 40. Elədi 104. Üzərinə 100 gəldim. 204. 204-ün də üzərinə 24 gəldim. 228. 228 santimetr. Ümumi perimetri 220 santimetrdir. İndi məndən bu qalın xətləri tapmaq üçün mənə lazımdır ki, bax, bu içəridə qalan xətləri çıxın buradan. Gəl baxırıq. 40-dır da, düzdürmü? Perimetr 40-dır. Burada da kvadratdır. Bu tək xətlər bilirsiniz nədir? Yəni, bura neçədirsə, burada odur. Məsələn, bura 3-dürsə, burada 3-dür. Bura 5-dirsə, burada 5-dir. Məsələn, deyirəm. İndi 40-dır. 40-ı 4 yerə böldüm. Çünki kvadratdan söhbət gedir. Hər biri kvadratdır gördüyünüz kimi. Kvadratdan söhbət gedir. 40-ı böldüm 4-ə 10 elədi. Hər bir hissə 10-dur. Bax, bura 5-dir. Burada 5-dir. Bura 10-dur. Bura 5-dir və burada 5-dir. Bax, 5, 5, 10 elədi. Bir dənə də 10 burada, bir dənə də 10 burada. Neçə elədi? 10, 10, 20, bu da 30. 30'u yazdım mı? Üstə gəldim. 64'ü 4'ə böldüm. Neçə elədi? 64'ü 4'ə böləndə gəlin bölək. 64 bölünsün 4, 1, 16. 16'dırsa bura, burada 16'dır. Bura 8'dir, burada 8'dir. Demək, onda burada 8 olur. Burada 8 olur, burada 8 olur. Çünki burada da bir kvadrat yaranır. Neçə dənə 8 var burada? 4 dənə 8 var. 32'ni bundan toplayıram. Üzərinə gəlirəm. Ümumi 24'dür. Əlaqəsiz bir şəkildir. Çünki bura perimetr 24'dür, bura 64'dür. Bu bundan balaca görsənir. Amma siz fikir verməyin buna. 24'dür. 24'ü 4'ə böldüm 6. Deməli, bura 6'dır. 6'dır. 3'dür. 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 3'dür və 3'dür. Neçə dənə 3 var burada? 3 dənə 4, 12. İndi bunları toplayaq. 30, 32, 62. 62'nin üzərinə 12 gəldim. 12 gəldim, 74 elədi. Ümumi 228'dən çıxacam 74'ünü mənə verəcək 154 santimetr. Almış oluram. Cavabım C variantı. Daha sonra sürət məsələsi düşündürücü tipli bəli. A şəhərindən 50 km/saat sürətlə avtomobil yola düşür.
Bundan 3 saat sonra onun ardınca sürəti 65 km/saat olan ikinci avtomobil yola düşür. İkinci avtomobil birinci avtomobilə çatanda birinci avtomobil eyni sürətlə geri qayıdır, amma ikinci avtomobil eyni sürətlə yoluna davam edir. Birinci avtomobil A şəhərinə çatanda ikinci avtomobil də dayanır. Buna əsasən ikinci avtomobilin nə qədər yol getdiyini tapın. Baxın, belə bir yoldur. Belə bir yoldur. Buradan bir dənə maşın çıxır. Arxasıca da bir maşın çıxacaq. Bunun sürəti 50-dir. Bunun sürəti 65-dir. Bu 50 3 saat gedəndən sonra bu 65 km/saat olan maşın çıxır. Yəni 50-150 km yol gedəndən sonra 50-ni 3-ə vurdum da, 150 km yol gedəndən sonra bu çıxır. İndi bizə maraqlıdır ki, bu 65 ilə olan maşın və 50 ilə olan maşın neçə saatdan sonra çatacaq. Onun üçün V1 çıx V2 vur T bərabərdir S düsturumuzu tətbiq edirik. Yəni 65 çıx 50 buradan yazmazdım gələk. Neyini? 65 çıx 50 sonra vur T bərabər 150. Buradan 65-dən 50 çıxdım. Elədi 15. 150-dən də 15-ə böldüm. Mənə verdi nə? 10. Yəni T bərabərdir 10 saat. 10 saatdan sonra bu gəlir buna çatır. Hardasa buralıqda bir yerdə. 10 saat yol gedir. Yəni 65-i ona vuranda 650 kilometr bu məsafədə buna çatır. Düzdürmü? Bu getdi. İndi nə deyir? Bu buna çatanda bu 50 ilə olan maşın təkrarən geri qayıdır. Amma bu 65 ilə olan maşın yoluna davam edir. Bildiniz necə? Bu gəlib, 50 ilə olan maşın bu gəlib bura çatanda bu da burada dayanacaq. Hardasa burada bir yerdə dayanacaq. Ümumi 65 ilə gedən maşının ümumi bu yol getdiyini hesablayın. Nə qədər yol gedib. Gəl görək, bu maşın buradan 50 ilə olan maşın 650 km yolu neçə saata gəlib bura çatacaq? 650-ni 50-yə bölün 13 saata. 13 saata. 13 saata buna çatanda 65 km/saat ilə gedən maşın 13 saat burada yolda olacaq. Yəni 65-i vuracam 13-ə ki, görüm hələ neçə kilometr yol qət etmiş olur. 3 5-in 15, 1 yadda, 3 6-ın 18, 19 plus 1 5-in 5, 1 6-ın 6, 5 4, 1 yadda 845. Bax bunun uzunluğu 845 kilometrdir. 65 km sürətlə gedən maşın buradan bura qədər getdiyi məsafə bax bununla buna bərabərdir. Yəni 845 ilə 650-ni topladım. 5, sonra 9 və 14. 1495 km yol qət etmiş oldu. Cavabımız C variantı. Aşağıdakı kəsirləri artan sıra ilə düzün deyirsəm, nə edirdik biz? A bərabərdir. Bundan əvvəlki videomda da belə bir sual atmışdım. Sualların içinə buna oxşar bir sual. Bunda biraz fərqli idi. Necə idi? A bərabərdir. Əvvəlcə bunu 10 kəsirə çeviririk. A bərabərdir. 1-i 3-ə böləndə 0,33 eləyir. B-də B bərabərdir. 0,4. Yəni 2-ni 5-ə bölürəm 0,4. C bərabərdir. 3-ü 6-ya bölürəm 0,5. D bərabərdir. 3-ü 4-ə bölürəm 0,75. Y-ni də bərabər edirəm 4-ü 3-ə bölürəm 1,33. Bunları eyniləşdirmək üçün ki, əvvəlcə eyniləşdirirəm ki, böyük kiçiyi bilim rahat bir şəkildə. Hər birinin yanında bax, vergüldən sonra 2 rəqəm, 2 rəqəm, 2 rəqəm. Onda bunu da 2 rəqəm edirəm, bunu da 2 rəqəm edirəm. Elə gördüyünüz kimi bizə şərtdə nə istəyirdi? Bizə şərtdə deyir ki, aşağıdakı kəsirləri artan sıra ilə düzün. Elə özü artan sıra ilə düzülmüş formadadır. A variantı bizim cavabımız olacaq. 10-cu sual. Tənlik. Deyir ki, həmin bu tənliyin kökü haqqında qeyd edilən hansı fikir doğrudur? Necə tapaq? Baxıram, x bu əvvəllərdədir. Onda sondan önə doğru verilən əməllərin əksini eləyə gedirəm. Yəni 86-ın üzərinə 17 gəlirəm. Verir 103. 103-dən 98 çıxaram 5. 5-i 5-ə vururam 25. 25-i 3-ə vururam 75. 75-dən 19 çıxaram 56. 56-nı 2-yə vururam 112. 112-ni də 28 çıxıram. 112-dən 28 çıxıram. Bax, 112 çıx 28 bərabərdir.
4, 84 və 84-ü də bölürəm 12-yə, verir bizə 7. Mənim variantlarda axtardığım cavab 7-dir. İndi baxıram variantlara bir-bir, görək hansına uyğun gəlir. Bunlardan hansıları mənə 7 verir? Ən böyük bir rəqəm 3 ədəddən böyükdür. Ən böyük bir rəqəm 3 ədəd 8-dir, 8-dən kiçikdir, 7 böyük deyil. Bu getdi. Rəqəmləri müxtəlif ən böyük 2 rəqəmlə tək ədədlə cəmi 104-ə bərabərdir. Bu qalsın. Ən kiçik tək ədədlə cəminin 2 misli 18-ə bərabərdir. Ən kiçik tək ədəd 1. 1 ilə cəmi 8 eləyir. 8-in 2 misli 16 eləyir, amma bu 18 deyir, olmaz. Ən kiçik 3 rəqəmli tək ədəddən 15 dəfə kiçikdir. Ən kiçik 3 rəqəmli tək ədəd 100 1-dir və 101 15-ə qalıqla bölünür. Bu da deyil. Deməli, rəqəmlərin müxtəlif ən böyük 2 rəqəmli tək ədədlə cəmi 104-ə bərabərdir. Rəqəmlərin müxtəlif ən böyük 2 rəqəm tək ədəd 97-dir. 97 ilə 7-ni toplasam 104 verilmiş olacaq. Cavabımız B variantıdır. Əvvəlki illərdə bu sualla qarşılaşmışdım mən özümlükdə. Onun üçün buna da əlavə eləməyə çalışdım. Birinci bağdan 80 səbət, ikinci bağdan 90 səbət alma yığdılar. Bax, birinci bağ, ikinci bağ. Birincidən 80 səbət, ikincidən 90 səbət alma yığdılar. Birinci bağda yığılan alma, 80 səbət neçə kiloqram, hər səbət neçə kiloqramdır, bilmirəm neçə kiloqramdır. Onun üçün 80x deyirəm. Birinci bağdan yığılan alma kilozdan 70 kiloqram azdır. Deməli, hər birinin kiloqramını bilmirəm. Onu bilirəm ki, ümumi aralarındakı fərq 70 kiloqramdır. Yəni, 90x-dən 80x-ni çıxsam, 70 kiloqram vermiş olacaq. 90-dan 80x-ni çıxdım, 10x 70-ə bərabər oldu, x də bərabər oldu 7-yə. Məndən də birinci bağdan neçə sentiner alma yığdılar deyəndə, 70 vurulsun, 7 vurulsun 80, 560 kiloqram. Amma məndən sentiner istəyir. Onun üçün ona 100-ə bölürəm, daha doğrusu 5,6. Niyə 100-ə böldüm? Çünki bax, kiloqram, sentiner, ton. 100 və 10 aralarında fərq var. Kiloqramdan sentinerə keçmək üçün, kiçikdən böyüyə keçmək üçün bölməliydim. Nəyə? Ortadakı sıfırların sayı qədər ədədə. Yəni, 560-ı bölməliydim 100-ə, eləyəcək 5,6. Buradakı 0 qədər 1-2 sola sürüşdürdüm, oldu 5,6. 12-ci sual. 12:00-da kursa çatmaq istəyən Fidan 11:54-də yolun 5-də hissəsini getmişdir. Deməli, evdən çıxır, kursa çatmaq istəyir, saat neçədə çatmaq istəyir? 12:00-da. 11:54-də yolun 5-də hissəsini. Yol 5 hissədən ibarətdir. Bunun 3 hissəsini gedir. Burada saatına baxır ki, saat hələ ki saat 11:54. Və yolunu həmin sürətlə davam edərək kursa təyin edildiyi vaxtdan 6 dəqiqə gec çatır. Yəni 12:06-da çatır. 6 dəqiqə gec çatır. 11:54-dən 12:06-ya qədər olan saat nə qədərdir? 12 dəqiqə. Yəni bu iki hissəni 12 dəqiqə gedib. Hər hissəni 6 dəqiqə getmiş olacaq. Onda mənə lazımdır ki, bütün yola sərf elədiyi vaxt, yol 5 hissədən ibarətdir. 5-i də vururam 6-ya, 30 dəqiqə alıram. Cavabım D variantı. Kater 2024 keçən il MİQ imtahanına düşən kater məsələsi. Keçən ilki MİQ imtahanına düşən kater, ondan əvvəlki MİQ imtahanına düşən katerdən qat-qat rahat idi, onu da deyim. Katerin sürəti 15 km/saat. 15 km/saat. Çayın sürəti 3 km/saatdır. Kater axın ilə. Bax, axın ilə və axına qarşı söhbətimiz var. Axın ilə sürəti 18 olur, yəni toplayıram. Axına qarşı sürət 12 olur, yəni çıxıram. Axın ilə 5 saat gedir. Axına qarşı 3 saat gedir. 18-i 5-ə vurdum 90, 12-ni 3-ə vurdum 36. Ümumi nə qədər? 126 kilometr yol getmiş olur. Niyə kiloqram yazıram, heç özüm də bilmirəm. 126 kilometrdir məsafəni
Həmin yolu göldə, yəni katerin öz sürətini deyir ha, yəni göl sizi çaşdırmasın, çay götürüb bölməyib. Göldə gedə bilməsi üçün sürətini neçə kilometr saatla artırmalıdır? Yəni 126-nı, bax 126-nı bölməliyəm 6-ya. 12-ni 6-ya böldüm 2, 2 6 12. 6-nı 6-ya böldüm 1. Deməli, sürətini nə qədər artır? Əvvəlki sürəti 15 idi, indiki sürəti 21-dir. 6 km saat artırmalıdır ki, bu yolu 6 saata gedə bilsin. 14-cü sual, keçəlinki miq sualı və keçəlinki miqin səhv sualı deyirəm mən buna. Sualın, düzdür, indiki mən yazdığım eyni o tipdədir, amma rəqəmlərində dəyişiklik var. Amma məsələn, keçənki miq sualında müəllimlər yazmışdı, doğru da yazanlar var idi, amma cavabları variantlarda tapa bilməmişdilər. Onun üçün buna bir səhv sual keçən il adlandırıldı, səhv sual. İndi baxaq görək necə hesablanır. Keçən il tam səthinin sahəsini istəyirdi. Mən hər ikisini əlavə elədim, birdən oyun həcmini soruşar deyə. Kuboidin tam səthinin sahəsi ilə həcmini tapın. Belə bir kuboiddir. Kuboid nədir? Bax, mən belə çəkirəm həmişə. Çünki fərqlisini çəkə bilmirəm, nə yalan deyim. Onu da elə yarıtmıram. Aha. Biraz sərgəsiz olsa da siz bildiniz mən nə çəkirəm. Kuboidin tam səthinin sahəsi ilə həcmini tapın. BC, bax bura mən qoyuram A, B, C, D. BC 2,5 metr. Bax bu desimetrdirsə, gəl bunları da elə bir dəfəlik desimetrə çevirək. 25 desimetr budur. 17 desimetr budur. 17 və 8 desimetr də budur. BC, yəni uzunluğu 25-dir. Bura 25 yazıram. AD də deyək. Çünki BC ilə AD hal-hazırda bir-birinə bərabərdir. 25. AB 17-dirsə, AB 17-dirsə, bura yaxşı, bura yazaq, yəni 17 və D D1. D D1 nədir? Bura A1-dir, bura B1-dir, bura C1-dir və bura D1-dir. Yəni hündürlük demək istəyir burada. Burada 8-dir. İndi əvvəlcə tam səthinin sahəsini tapaq. Tam səthi nə idi? 2 vurulsun AB üstə gəlsin, BC üstə gəlsin, AC. Biz də yazırıq S tam səthinin sahəsi bərabərdir. 2 vurulsun, mötərizəni atdıq. Nə yazırıq? 17 vurulsun 25 yazaq bura. Üstə gəlinsin. 17 vurulsun 8. Üstə gəlinsin. 25 vurulsun 8. Bərabərdir. İndi 17-ni 25-ə vurdum. Elədi 425. Kalkulyatorla hesablayıram. Sizdə onsuz da orada kalkulyatorunuz var. Üstə gəlsin. 17-ni 8-ə vurdum. 136. Üstə gəlinsin. 200. Bunları toplayanda bizə nə verir? 425, 136 və 200 elədi 761. Bunu da vurdum 2-yə. Bizə verdi 1522. 1522 bizim tam səthimizin sahəsi idi. İndi həcmimizi tapaq. Həcm daha rahatdır. Bir-birinə vururam. 17-ni 25-ə, 25-də 8-ə vururam. Bizə verir 3400 desimetrin kubu. Baxırıq cavablara. 1522 və 3400 cavab C variantı olacaq. 15-ci sual. Yanvar ayında işə başlayan gəncin aylıq maaşı 2950 manat və illik xərci isə 10200 manat idi. Gəlir və xərc dəyişməsi 12 aya 5400 manatlıq evi ala bilər. Əvvəlcə aylıq maaşın verib, bax aylıq maaş nə qədərdir? 2950 manat. 2950 manat. Burada illik xərci verib. İllik xərci tapmaq üçün aylıq, məsələn, 10200 manatda illik xərci. Bir ildə də 12 ayımız olduğu üçün 10200-ü bölməliyəm 12-yə. Bərabərdir. İndi 10200-ü qoy bölüm 12-yə.
10.200 bölünsün 12. 850 manat bizim xərcimiz. Xərc. Yəni bu aldığı maaşdan bu xərci çıxsam, əlində qalan pulu tapmış olacaq. Yəni 2950-dən çıxsam 850-sini, bax, əlində nə qədər qalır? 2100 manat. 2100 manat pulu qalır. Evin də qiyməti 75400 manatdır. Bax, 75400 manatdır. İndi bir 75400 manatı bölsəm 2100 manata, mənim ayım neçə aya ala bilərəm onu tapacağam. Cavab 35, bir də qalıq düşür. 35 qalıq olduğu üçün qaçıb biz 35-i götürməyik. Çünki qalıq varsa, mütləq ki, əlavə bir ayda əlavə üstünə gəl. Bir ay olmur. Məsələn, 35 ay neçə günsə eləyir, mən onu 36 ay kimi götürürəm. Çünki məcbursan ki, digər aya keçsin də o. Onun üçün 36 ay cavabı doğrudur. 16-cı sual. Radiusu 9 sm olan çevrənin xaricinə çəkilmiş kvadratın perimetri bərabəryanlı trapesiyanın perimetrlə eynidir. Baxın, radiusu 9-dursa, kvadratın tərəfi onun diametrinə bərabərdir də, bilirsiniz. Onda kvadratın tərəfi 18-dir. Bunun da 18-i də vursam 4-ə, mən bunun perimetrini tapmış olacağam. 18 vurulsun 4, 72 santimetr bunun perimetridir. Və belə bir bərabəryanlı trapesiyamız var. Bax, belə bir bərabəryanlı trapesiyamız var. Oturacaqları 8 və 14-dür. Hə, müəllim, 38-i niyə yuxarıda yazdınız desən, 14-ü niyə aşağıda? Axı, oturacaq deyəndə siz 14 yalnız başa düşürsünüzsə, gedin bu dərsi bir də oxuyun deyirəm. Çünki oturacaq deyəndə 14 və 8 ikisi də oturacaq sayılır bizim. Bax, bu xətlər və bu xətlər bizim oturacaqlarımız sayılır. 14 və neysə 14 plus 8 mənə 22 verir. Düzdürmü? 72-dən, yəni ümumi perimetr 72-dirsə, bu 72-dən 22 çıxacaq, verəcək 50. 50 mənim bax bu tərəflə bu tərəfin cəminə bərabərdir. Bunlar da bərabər olduğu üçün, çünki mənə nə deyir də bərabər yanlı trapesiya. 50-ni böləcəm 2-yə, verəcək 25 santimetr bizim doğru cavabımızdır. Yan tərəfinin uzunluğunu deyir bizə. Bildinizə necə elədik? Radiusu 9 cm olan çevrənin xaricinə kvadrat çəkilib. Biz də bilirik ki, radius 9-dursa, diametr 18-dir, onun 2 qatına bərabərdir. Və diametr də kvadratın tərəfinə bərabərdir. Bunun perimetrini tapmaq üçün 18-i 4-ə vurdum, 72 verdi. Bu onun perimetridir, 72. Və bunun perimetri bu bərabəryanlı trapesiyanın perimetrinə bərabərdir. Bunun da oturacaqları 8 və 14-dürsə, 8 14-ü topladım 22, 70-dən 22 çıxdım. Bu ikisinin cəmi verdi mənə. Bu ikisi də bərabər olduğu üçün elə 50-ni 2 yerə böldüm, 25 olacaq. Deməli, 17-ci sual. İnanıram ki, bəlkə də bu il bu sualı salacaqlar imtahana. Əgər keçən il o tipli kuboiddən, nə bilim, kubdan suallar çox salıblarsa, bu il də bu sualı elə bilirəm salacaqlar. Salsınlar. Yəni, öyrənəndən sonra heç bir şey çətin deyil. Ölçüləri 40 desimetr. Ölçüləri 40 desimetr, 600 santimetr, uzunluğu 3 metr, hündürlüyü, yox. Ölçüləri 40 desimetr, yəni eni və eni 40 desimetrdir. Uzunluğu 600 santimetrdir, hündürlüyü 30 metrdir olan kuboid, 3 metr olan kuboid formalı otağa aboy və kafil vurmalıdırlar. Hər 300 desimetr kvadratlıq aboy topası 14 manat 50 qəpikdir. Otağa vurulacaq kafilin hər birinin ölçüsü eni 3 desimetr, uzunluğu 80 santimetrdir. Kafilin birinin 70 qəpik olarsa, bu otağa aboy və kafili vurmaq üçün nə qədər pul lazımdır? Deməli, burada belə bir kuboid formalı otaq düşünün. Çəkəcəm, bax, bu formada kuboid formalı otaqdır. Aha. Biz də bilirik ki, kuboid formalı otaqda ümumiyyətlə otağa aboyu hara vururlar? Bu yan tərəf, qarşı-qarşı olan yan tərəflərə, bir də bu yan tərəf, bir də bunun paraleli olan yan tərəfə, yəni divarlara. Biz bu yerə kafeli vururuq, yuxarıda heç nədə, yəni
Yuxarıdakı hissə o hesablanmır. Bura, bura və bura biz aboy vururuq. Bura deyəndə yəni bu hissəyə, aşağı hissəyə yox. Aşağı hissəyə biz nə vuracaq? Kafel vuracaq. Onun üçün bax mənə lazımdır ki, hər birini neyniyim? Hər birini desimetrə çeviririm. Çünki burada elə desimetr kvadratlıq aboy topası deyir. Onun üçün mən hamısını desimetrə. 600 sm 60 desimetr. 3 metr 30 desimetr kimi yazdım. Və bu da elə öz yerində 40 desimetr olaraq qalır. 40 desimetr olaraq qaldı. Bura eni 40'dır. 40'ı yazıram bura. Uzunluğu 60'dır. Hündürlüğü 30'dur. Hündürlüğü 30'dur. Aha, hündürlüğü 30'dur. İndi biz baxaq görək kafelimizi biz hara vuracağıq. Əvvəlcə bax, kafel vurulur bu hissəyə. 30'u vururam. Əvvəlcə onun sahəsini tapıram. 40'a bərabər. 3 4'ün 12, yəni 1200. Sonra onu da vururam 2'yə. Niyə 2'yə vurdum? Çünki bax buradakı divardan burada da var. 2 dənə var. Onun üçün 2400'ü yazdım bura. Daha sonra bu hissə, yəni 30'u vururam 60'a. 30'u vururam 60'a. 1800. Onu da vururam 2'yə. Çünki burada varsa onun qarşı tərəfində də var. 3600. Ümumi olaraq elədi 6000 nə? Desimetr kvadrat. Mənə də burada deyir ki, hər 300 desimetrlik aboy topası 14 manat 50 qəpikdir. Bax, hər 300 desimetr kvadratlıq aboy topası 14.50-dirsə, 6000 desimetr kvadratlıq aboy topası neçəyədir? İndi biz buradan baxırıq. 6000 olması üçün nə qədər artdı? 6000'i böldüm 300'e. 20 arttısa, deməli burada 20 artacaq. Yəni 14.450'ni vuracam 20'yə. Eləyəcək x bərabərdir. X bərabərdir 29.000. 29.000 qəpikdə mənim 290 manat deməkdir. 100'ə bölürəm. Bu getdi. Bu mənim aboyumun pulu. Aboy. Hara getdim, çıxdım. Aha. Bu mənim aboyumun pulu. Daha sonra gəldim kafeli hesablamağa. Kafelin də nə deyir? Bax, kafeldə eni yerə vuruq da kafel. Eni 40'dır, uzunluğu 60'dır. 40'ı 60'a vurdum, elədi 2400 santimetr kvadrat. Və onu hər birinin ölçü 3 desimetr, uzunluğu 80 santimetr. 3 desimetr və 8 desimetr kimi düşünək. 3 8'in 24, 240. Bu 240 dəqiqə neynədir? Santimetrin kvadrat. Elə ki, aboyun hər birinin sahəsi 240 santimetr kvadratdır. Amma otağın yerinin sahəsi, yəni otağa vurulacaq kafelin sahəsi 2400'dür. Bura nə qədər kafel gedir? 2400'ü böldüm 240'a 100 dənə kafel gedəcək. 100 dənə kafel gedəcək. Sonra mənə deyir ki, hər birinin qiyməti 70 qəpikdir. 70'i də vuracam 100'ə. 7000 eləyəcək. 7000. Yəni 7000 qəpik, o da bərabərdir 70 manat. Bu da mənim kafelimin qiyməti. 290 manat aboya xərclədim, 70 manat da kafelə xərclədim. Ümumilikdə nə qədər xərcləmiş oldum? 360 manat. Yəni belə çox çətin kimi görünür, amma inanın ki, biraz diqqətli, məsələn bu şəkli çəkib vizual olaraq gözümüzün qabağına gətirsək, məsələn kafeli hara vururlar, aboy hara vururlar, bir divara vuranda o birisi divar ona paralel olduğu üçün bir-birinə bərabərdir. Məsələn, daha sonra hər birinin burada verib də, məsələn 300 desimetr kvadratlıq aboy topası 14.50-dirsə,
Onda mən tapıram nəyi? Ümumi sahəsi tutan nə qədər məsələn pul xərcləyəcəm mən ona. 290 manat pul xərcləmiş oldum. Eyni ilə KPLD formada hesablayıb sonra pulları toplayıram. 360 manat A variantı mənim doğru cavabımdır. Hesablayın. 3,7-də 8-in üzərinə 3 gəlirik və çıxırıq 2,5-i. 3,7-də 8-i əvvəlcə bu 3-ü yazırıq. Bax, bunun 3-ünü yazırıq bura. Sonra 7-ni bölürük 8-ə. Eləyir 0-dan 1000-də 875. Və üzərinə 3 gəlirik. Eləyir 3-dan 1000-də 875. Bunun üzərinə 3 gəlsəm, eləyəcək 6-dan 1000-də 875 və bundan 2,5-ini çıxsam 5, 7, 3, 4-dan 1000-də 375 cavabını almış olacaq. 19-cu suala baxırıq. Hər tərəfdən 1,5 metr aralıq qalmaqla xalça sərilmişdir. Xalçanın eni 6 metr. Bax, belə bir otaq düşünün. Hər tərəfdən 1,5 metr aralı olmaqla xalçanı ortaya sərirlər. Xalçanın eni 6 metrdir. Otağın uzunluğu 10 metrdir. Hər tərəfdən də bilirik ki, bax, buradan da, buradan da və buradan da 1,5 metr aralıdır. Yəni, ikisinə 3 metr aralı qalmış olur. Ondan üçün çıxdım 7 xalçanın uzunluğudur. 6-nın üzərinə 3 gəldim. 9 otağın enidir. Bunda nə edirəm? Boş qalan hissənə xalçanın və boş qalan hissəni tapın. Nə deyir burada? Otağın uzunluğu isə 10 metrdə olarsa, xalçanın və boş qalan hissənin nəyini tapın? Yəqin ki, sahəsini tapın deyir və yaxud da cəmini tapın ola bilər. Və yaxud sahəsini tapın deyir ki, çünki burada ayrı-ayrı vermişəmsə, burada yazmamışam. Hissənin cəmini tapın. Aha, əvvəlcə otağın sahəsini tapaq. S otaq bərabərdir. Onu vururam 9-a, 90 santimetrin kvadratı. Kubları buradan çıxdaş eləyək. Çünki niyə? Sahəni tapanda kuba ehtiyac yoxdur. Həcm tapmırıq, şu kub yazaq. 2 variantım qalır. Görək hansıdır. 6-nı vururam 7-yə. S xalça 6 vur 7, 42 santimetr. 42 var burada. Onun üçün bu A variantı olacaq. B də getdi. İndi məndən bu 42 xalçamın sahəsidir. S bərabər 42. Boş qalan hissəni necə tapırıq? Ümumi otağın sahəsindən xalçanın sahəsini çıxanda boş qalan hissənin sahəsini tapırıq. Ondan 2 çıxdım 8-i. 8-dən 4 çıxdım 4-ü. 48 santimetr kvadratda boş qalan hissənin sahəsi olmuş olacaq. Və burada 2 dəfə düşüb bu. Ona görə keçirəm. 20-ci sual. Sürəti 4x-2 olan ayı özündən 20 km irəlidə və olan dovşana 5 saata çata bilir. Dovşanın sürəti 3x-1 olarsa ayının sürətini tapın. Belə bir yolda ilk olaraq biri ayı, biri dovşan qaçır. Dovşanın sürəti 3x-1-dir. Ayının sürəti isə 4x-2-dir. İndi eyni istiqamətli hərəkətdə böyüyünün sürətindən kiçiyin sürətini çıxırdıq. Vururduq T-yə bərabərdir. Özündən 20 km irəlidir. 20-yə. Daha sonra nə edirik? 4x- yox, 20. T-miz burada var da 5 saat. Onun üçün 5-i buraya yazırıq. Sildim hamısını. Yenidən seçək. 4x minus 2 çıxılsın 3x-1 vurulsun 5. Çünki 5 saata çata bilirdir. Ümumi yol 20 km-dir aralarındakı məsafə. İndi 4x-dən 3x çıxdım x. 2-dən də 1 çıxdım 1. X çıxılsın 1. Vurulsun 5 bərabər 20 formasında yazdıq. X-1 bizə verdi 4. X-in də cavabı burada 5 vermiş oldu. X-imiz 5-dirsə, dovşanın sürəti ayının sürətini istəyir bizdən. Bəli, ayının sürətini istəyir. Ayının da sürəti budur.
5-i 4-ə vurdum 20. 20-dən də 2 çıxdım 18. Cavabımız 18 olacaq. Bu qədər əziz izləyicilərim. Ümid edirəm faydalı oldu sizə. Əgər faydalıdırsa bəyənib, abunə olub, hətta paylaşmağı unutmayın. Növbəti izahlarda görüşənə qədər sizə mütəmadi olaraq belə köməklik göstərməyə çalışacağam. Sağ olun.